Yox, belə şeylər polislə olmur, qızlar. Ən gözəli məhkəmə ilə. Tolka məhkəmə ilə. Çox yaxşı vəkildir. Tanınmış vəkildir də. Yazanda çıxır zaten. YouTube'a yazın. Əbiyə qoy uzansın. Əbiyə qoy uzansın. Bilərəm ki, bunun axırı var. Nə deyib? 1 demir, 2 demir, 3 demir, 4 demir. Mənim partlayışım onda oldu ki, bugün səhərki kayıtdakı deyib ki, get deyir o abırlı hayalı qızıvı, qoy deyir trinajorun üstünə qaldır, saldır, qaldır, saldır, qaldır, saldır. Bu nə deməkdir? Bu nə deməkdir sən uşaq üçün deyirsən? Utanmırsan? Hayon yoxdur sənin. Bu nə deməkdir? Az yaşlı uşağa bunu necə deyə bilərsən? Çat da yazır orada. Getdir, o deyir, abırlı hayalı qızı sal, deyir, trinajör qaldır, sal, qaldır, sal. Abırsız, həyasız. Anasını bilməyən o nə biləcək ki, yadın uşağını? Sən uşaq bilirsən az. 2 dənə evladım var, heç olmasa evladlarımdan utan. Görək ki, mən sən uşaqlarla söz deyərəm, pox yiyərəm, mən söz deyərəm uşağa. Şəhla yox, Şəhla deyir. Все, kızlar bağlayın temanı. Bax, sizə and verirəm Allaha. Bir həftədən çoxdur yayın açmıram. Bir dənə dünən açdım yayın. Dünən bir dənə canlı yayın açdım da. Bax, neçə vaxtı mənə kayıtlar atırlar. Allah haqqı baxmıram. Quran haqqı baxmıram. Bir sən niyə baxmıram? Əsəbləşirəm deyə baxmıram. Dedim, qoy bir müddət canlı açmayayım, başım sakit olsun. Canlı açacağım, gəlib yazacaqlar ki, o sənə söz atdı, bu sənə söz atdı, əsəbləşəcəyəm. Dünən ilk dəfə açdım. Bu kayıt canlı yayın səhər olub. Səhər olub. Mənə atıblar, mən baxmamışam. Nə bilim, haradasa kayd olmuşdu, orada mənə tağ eləmişdilər. Hansı xəbər, hansı saytlar tağ eləyib, orada mənim adımı tağ eləyiblər. Yo, ağlamıram. Dan yığırlar, dayanmırlar. Qoy çıxım dənə. Amma onu da deyim, o naibədən danışanda, birinci dəfə kayıtda danışıb, məndən danışıb. Məndən danışa-danışa nə iniblərsə izləyicilər, şikayət atıblar, nə iniblər, canlı səhifəsi getdi, canlı yayına getdi. İkinci dəfə kayıtda isə, naibədən danışıb. Hələ bir kiplə də o trinajor söhbətini. İndi mənim də özümə görə kütləm var. Nə deyib, nə iniblər ki, götürüb izləyicə şikayət atıb, nə inib. Onda da yayın getdi.
Çünki bilirsiniz niyə? Məni qoy qırağa. Məni qoy qırağa. Naibəni istəyənlər tamam çoxdur. Mən nə qədər pisəm, nə qədər zibiləm, amma Naibənin özünə görə öz sevənləri var. İminlik Naibəyə fanlıq eləyən qızlar var. Vallahi elələri var ki, məni yox, Denisin xətrini daha çox istəyir. Elə izləyicilərim var ki, deyir, iminli mən Naibəyə görə sənə baxaram. Elə izləyicilərim var ki, deyir, mən Daliyə görə sənə baxaram. Sən deyir, indi uşaqların yanında dörsən, elələri var ki, heç mənə baxmır. İndi baxmır, niyə Daliyə yoxdur deyə yanımda. Bax, burada yazıb ki, mən Eliyə görə baxaram. Yəni, məni tək olaraq sevmirlər. Məni ailəli olaraq sevirlər, ailəm üçün sevirlər. Naibənin öz sevəni var, məni indi öz çox istəyəni var. Denizin xətrini daha çox istəyənlər var. Elələri var ki, deyir ki, valla o oğlan heç sənə layiq deyil. O qədər kulturlu, mərifətli uşaqdır. Elələri də var. Yəni, bu faktdır, mən bunu danmıram. Yaxşıyam, bitişib, yox, əsəbdəndir. Əsəbdəndir. Naidə yox, az, Naidə. Türkər Vəliyeva idi qızlar. Beynimi rol verdi. Türkər xan baxacaq. Deyə burada yazmışlar. Türkən Əliyeva. Türkər Əliyeva. Türkən yox, Türkər Əliyeva. Yığırlar mənə, qoy bir dənə gedim açım WhatsApp-ı.